Avropa Şurası Parlament Assambleyasının korrupsiya hesabatı qeyri-obyektiv və qərəzli bir sənəddir. Bu hesabat konkret faktlara deyil, ayrı-ayrı deputatların fərziyə, ehtimal və gümanlar üzərində qurulmuş subyektiv mülahizələrdən ibarətdir. Azərbaycana qarşı aparılan belə hücumlar sadəcə utanç vericidir. Bu fikirləri Azərbaycanın Avropa Şurası Parlament Assambleyasındakı nümayəndə heyətinin rəhbəri Səməd Seyidov bildirib. Azərbaycan müəyyən dəyərlərə görə bu təşkilata gəlib. Əgər bugün korrupsiyanı müzakirə ediriksə, bütün ölkələrə baxmalıyıq. Bir müddət əvvəl burada kim Sarkisyanı qəbul edib? Korrupsiyaya görə erməni xalqı tərəfindən hakimiyyətdən devrilən şəxsi qəbul edib alqışladınız. Ermənistanda əsl demokratiya var deyənlər, bir neçə gün əvvəl erməni xalqının korrupsiyaya görə devirdiyi Sarkisyanı demokrat kimi qəbul edirdilər. Həmin şəxslərdən soruşuram, hanı bəs o demokrat? Bu, indi sizin Avropa Şuranızdır. Mən belə Avropa Şurasının bir hissəsi olmaq istəmirəm. This is your Council of Europe. I don't want to be a part of this kind of Council of Europe. Aşmanın hesabatı təşkilatda Azərbaycana qarşı ikili standartlar siyasətinin yeni dalğasının başlandığını göstərir. Sirr deyil ki, indiyədək bu qurum tərəfindən Azərbaycana qarşı ardıcıl şəkildə hücumlar təşkil olunub. Bundan əvvəl qondarma siyasi məhbus məsələsi gündəmə gətirilmişdi. Christopher Strasser'in hesabatı ilə bağlı müzakirələr açılmışdı. Bütün bu əsassız ittihamlar Aşmanın artıq siyasi təzyiq vasitəsinə çevrildiyini açıq şəkildə nümayiş etdirir. Millət vəkili Ünviyə Ağayeva da yaz sessiyasındakı çıxışında bu məqamlara diqqət yetirib. Bu hesabatdan görünür ki, Aşpanın bəzi üzvləri öz səlahiyyətlərindən sui-istifadə edirlər. Aydın görünür ki, məqsəd problemləri aradan qaldırmaq deyil, üzv dövlətləri qaralamaqdır. Azərbaycan gənc, demokratik, çox çətin qonşuluqda yerləşən bir dövlətdir. Bu hesabatın da məqsədi Azərbaycan dövlətinin imicinə xələl gətirməkdir. Avropa Şurasının həmrəyliyini və bütövlüyünü gücləndirmək üçün üzv ölkələri daha da yaxınlaşdırmalıyıq. Onları uzaqlaşdırmağa çalışmamalıyıq. Müharibə vəziyyətində əraziləri işğal altında olan, 1 milyon qaçqını və köçkünü olan Azərbaycan beynəlxalq hüquq normalarına hörmət edilməsi üçün Avropa Şurasına gəlib. Amma qanuna riayət edilməsi əvəzinə burada yeni beynəlxalq hüquq yaranıb. Nədənsə daim hüquqdan, ədalətdən dəm vuran Avropa Şurası Parlament Assambleyasının indi özü heç bir faktı söykənməyən, yalnız ehtimallara əsaslanan bir hesabat qəbul edib. Hesabat hər hansı bir əsasa malik deyil. Burada Azərbaycanla bağlı qərəzli fikirlər yer alır. Bir ölkəni bu cür qeyri-müəyyən və qeyri-aydın ifadələrlə necə günahlandırmaq olar? Belə bir hesabatı necə qəbul etmək olar? Belə saxta xəbərləri anti-Azərbaycan dairələri yaymaqla ölkəmizin imicinə xələl vururlar. Bu iddialar Azərbaycanın imicinə və ölkəmizə dəstək verənlərə zərbə vurmaq məqsədi daşıyır. Azərbaycan mütəmadi olaraq qərbdəki bəzi dairələrin hazırladığı böhtan kampaniyası ilə üzləşir. Təəssüf ki, bu dəfə korrupsiya məsələsini müstəqil dövlətlərə zərər vurmaq üçün siyasi alətə çeviriblər. Amma Azərbaycan dövləti Avropalı deputatlara ədalətli, obyektiv olmağa və əsassız iddialara deyil, yalnız açıq dəlillərə etibar etməyə çağırır. Fərəh Sabirqızı, Pərviz Həsənli, CBC.